Hər vaxtınız xeyir, xanımlar, gül həvəskarları, necəsiniz? İnşallah yaxşı olarsınız. Hamınızı salamlayıram və yuxu gülümdən başlayıram göstərməyə. Güllərim bir qabda olanda da sizə göstərmişdim. Sonra mən həmin gülümü 3 qaba çevirdim, sizə də dedim. Baxın, çox gözəl oldular. Çiçək açıblar. Baxın, bu burada bir qabda olan. Ayrıca göstərdim sizə. Baxın. Çox gözəl balaca. Baxın buradan yenidən budaqları çıxdı. Görün nə qədər oldu. Biri bu biridir. Sonradakı bu ikincisi. Əsas ana olan kötük olan budur. Baxın bu da çiçək açıbdır. Çoxlu tumurcuqları var. İnşallah açmağa hazırlaşırlar. Baxın ağızları biraz açılıb. İnşallah açılacaqlar. Bak burada yeniden qəşəng yarpaqlar. Bak balaca. Çok çok qəşəngləşiblər. Baxın buradan da yeniden bu tumurcuqlu görsənir. Balacadır. Çok da az görsənir. O da yəqin inşallah çiçək açacaq. Ona görə də çoxaldılar, böyüdülər. Bu laf qəşəng oldu. Baxın biraz bərdən çəkim. Biraz belə görsənsin hamısı. Belə. Bunları vitaminli sularla suluyuram. Deyirəm həmişə də. Baxın bu üçüncüsüdür. Bunun da görsün qəşəng körpə yarpağı çıxır. Bir də buradan baxın. Çox qəşəng oldu. Bu burada cəmisi 2 yarpağı idi. Görün nə gözəl oldu. 4, 2, 6 yarpaq çıxartdı. İndi bu da çiçək açacaq. İnşallah 3 dənə qabdadır. Bir dənə də bir başqa qabda eləcə nə bunun kötüyündən olandı. Hələ o yarpaq çıxartmayıb. Çıxardanda göstərəcəm. Bunun elə bil ki çoxaltdıqca tez özü bu su sevəndir. Suyu verdikcə tez də əmələ gəlir. Ona görə də gərək vaxtı vaxtında suyunu verəsən. Sonra mən vitaminli sular tökürəm. Tərvəzlərdən hazırladığım vitaminli sulardır. Elə də bir qüvvəli deyəndə çox qüvvəlidir, ancaq ki hazırlamaq da çox asandır. Baxın burada, bax bu da tumurcuqludur, bax. Balaca ağarır, biraz da yaxına çəkeyim. Baxarsınız, görərsiniz. O da tumurcuq olacaq inşallah. Bu da torpağı, adi qarışıq torpaqdır. Mən bunlara vitaminli, əvvəlcə elə belə su tökdüm, sonra vitaminli su tökdüm. Baxın bunlar da belə. Baxın bu hələ çiçəkləyib, biri də düşübdü. Bax indi bunlar səhər-səhər belə biraz açılırlar, sonra tam açılırlar. Ona görə də bir dəfə də tam açılanda göstərərəm. Bu lap qəşəngləşdi. Heç buna inanmırdım ki, bitdi mi, çoxaldı mı? Baxın çox gözəl, çox gözəl oldu. Çox da qəşəngdilər yarpaqları da. Bunlar 3 yarpaqlı yuxu gülüdür. Bunların deyəsən 4 mi 5 mi yarpaqlısı da olur. Məndə təkcə bundandır. Özü də bu rəngdir. Mən bundan neçə nəfərə də elə bir əkmişəm, vermişəm. Baxın, kəpənəyə oxşur. Çox gözəl bir rəngi var. Çiçəyi də qəşəng rənglidir. Biraz bu tərəfdən görsədim. Rəngini əsas görsənməyi elə bir çöl ışığında biraz ağ kimi görsəndi. Ancaq ki, bax belə biraz daldığı yerlərdə görürsünüzmü? Çox gözəldilər. Çox, çox. Elə bir kəpənəkdilər. Baxın. Özə çox asan, əmələ gələn suyunu ver. Biraz, nə bilim, mən qulluq elə. Tezcə də böyüyürlər, çoxalırlar. Yəqin xoşunuza gələn bir video olacaq. İnşallah xoşunuza gələrsə də like eləyərsiniz, abunə olarsınız, şərhlərinizi mütləq, mütləq yazın. Özüm oxuyuram, cavablayıram. İnşallah yeni videolarımda görüşənə dək. Hələlik sağ olun, sağlıqla qalın, özünüzdən müğayət olun.